Cabbarlı adına 161 nömrəli tam orta məktəbdə 44 günlük vətən müharibəsində qəhrəmancasına döyüşərək torpaqlarımızın işğaldan azad olunması uğrunda canını fəda edən şəhid polkovnik leytenant Mehman Qəmbərovun əziz xatirəsinə həsr olunmuş tədbir keçirilib. Yençağ az xəbər verir ki, tədbiri giriş nitqi ilə açan şəhidin xanımı deyib ki, bugün burada danışmaq onun üçün çətin olsa da bir o qədər şərəflidir. Mehmanın yoxluğunu bizə hiss etdirməyən zabitlərimizə təşəkkür edirəm. Hər biriniz var onun üçün bizim çətin anlarımıza Mehmanın övladlarının yanında oldunuz. Onlara həqiqətən doğma əmi oldunuz. Var olasın, minnətdaram. Tədbirdə çıxış edən təxris olunmuş hərbiçilərin gəncləri marifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli bildirib ki, insan üçün ən böyük hüquq yaşamaq hüququdur. Mehman komandir kimi xoşbəxt idi ki, o cür cəsur Azərbaycan əsgərləri ilə bərabər savaşmışdı. Xoşbəxt idi ki, torpaqlar azad idi. Bizim onun yaxşı ki, oğlan övladı onun yolunu davam etdirir. Xanımın, bizim bacımız məktəbdə çalışır. Vətən müharibəsi qəhrəmanı polkovnik Nizami Mövlanov da öz növbəsində silahdaşı şəhid polkovnik leytenant Mehman Qəmbərov haqqında xatirələrini bölüşüb. Zabit kimi zabit, dost kimi dost. Çox çətindir bir də onun haqqında danışım, amma vaxtilə şəhid Mehman Qəmbərovun əsgəri olmuş, Bakı Şəhər Gənclər və İdman İdarəsinin sektor müdürü Gündüz Vəliyev də şəhidlə bağlı xatirələrini dilə gətirir. Bizim bu hərbi hissədəki müalicə hamısı Mehman Qəmbərovu çox istəyir. Təsadüfi deyil ki, o şəhid olanda ailəsində məlumatlıdır ki, neçə nəfər biz eşidən həqiqətən bəlkə də şəhidlər xiyabanında olduq. Vətən müharibəsi qazisi Vasif Allahverdiyev də öz növbəsində öz fikirlərini bölüşüb. O bildirib ki, Mehman heç bir zaman üzərinə düşən tapşırıqdan geri çəkilmirdi. Çünki o şəhidlərimiz bizim üçün, xalqımız üçün qanlı, canlı qurban verib. Bu günləri o torpaqlarımız heç bir şeylə geri alınmazdı. Bu nəticələr ona ibarətdir ki, biz torpaqlarımızı azad etməyimiz üçün qanımızı, canımızı qurban verməliyik. Sonda məktəbin direktoru Rəna Hüseynova tədbir iştirakçılarına öz təşəkkürünü bildirib. Səni yaşadacaq bu Azərbaycan. Necə ki, yaşatdın vətənin adın, şəhidim vətənlə çəkilir adın.